Salam dəyərli izləyicilər. Sizə çox gözəl həyət bacası olan 3 sotun içərisində tikilmiş letni mətbəxli gözəl bir ev təqdim edeyim. Biraz buranı sklad kimi istifadə ediblər. Amma kim alarsa inşallah ürək istədiyi kimi dizayn eləyə bilər. 3 sot torpaqda və həyətdə bir sanuzeli var. Qəşəng burada manqalımız var. Evin arxası kuruqnu belə fırlanır və evin altı gördüyünüz kimi belə içi betonlanmış padvaldır. İki tərəfdən də doqquz daş üstündə tikilmiş hündür evdir. İçərisinə keçid eləyəcəm inşallah və ətraflı məlumatları sizə verəcəm. Biz Demək, 4 sot torpaqda sənəd çıxarışdı. 4 otaq, 130 kvadrat metr sahəsi var. Qiymət də ucuz. Sonucan izləyin inşallah, qiyməti də deyəcəm. Koridorun işığını çox geniş koridoru var. Keçirik mətbəximiz. Üzbəüzündə qonaq otağımız. Bu qapısından da gördüyümüz kimi detsk otaq. İstilik sistemi kombili. Yataq otağı. Çox qəşəng divar kağızlarından istifadə ediblər. Həm işıqlıdır, həm keyfiyyətlidir. Keçirik digər yataq otağına. Üç otaq, yataq otağı, bir qonaq otağı, 4 otaq. Ümumi sahəsi 130 kvadrat metr. Qiyməti 130 min manat. Ətraflı məlumat əldə eləmək istəyən şəxslər 055 330 44 77 nömrəsi ilə əlaqə saxlayın.